Salam dəyərli izləyicilər, əziz kanalımıza abunəçiləri xoş gördük. Hər birinizə yeni bir satışa çıxan mənzildən hamınıza salamlayıram. Bu günləri Yeni Yasamalın tam mərkəzində Əsəd Əhmədov küçəsindəyəm. Burada Brawl Marketin yanında 18 mərtəbəli, yeni tikili, qazıb pıçalı binanın 6-cı mərtəbəsində qanuni 3 otaqlı bir mənzili sizlərə çəkib təqdim edəcəm. Hal-hazırda mənzilin qonaq otağı hissəsindəyəm. kifayət qədər genişdir. 124 kvadratm müsahidən ibarətdir. Binada qaz, su, işıq fəaliyyəti daimidir, iki sürətli lifti, geniş həyəti mövcuddur binanın. Sənədlər qaydasındadır, kub bina, kubçalı binadır. Qonaq otağını sizlərə təqdim etdim, indi isə keçək mənzilin digər hissələri ilə də tanış olaq. Burada başda 2 yataq otağımız yerləşir. Mənzildə 3 eyvan mövcuddur. Hər Otaqdan e, eyvana çıxmaq mümkündür. Sol tərəfdə mənzilin birinci yataq otağı yerləşir. kifayət qədər genişdir. Bu otaqdan eyvana çıxmaq mümkündür. Mənzilin qarşısı açıqdır, gün düşən mənzildir. İnfrastrukturla zəngin bir ərazidə yerləşir. Binanın yaxınlığında lazım olan bütün yaşayış obyektləri yerləşməkdədir. Bu otağı sizlərə təqdim etdim. Yenidən qayıdıraq mənzilin dəhliz hissəsinə. Burada Üçüncü otağımız yerləşir. Burada kifayət qədər genişdir. Bu otaqdan da eyvana çıxmaq mümkündür. Ümumilikdə mənzildə 3 eyvan var və mənzildə bütün otaqlardan, o cümlədən mətbəxdən eyvana çıxmaq mümkündür. Məzilin otaqlarını sizlərə təqdim etdim. Qayıdırıq yenə də hədirə hissəyə. Qaz, su, işıq fəaliyyəti daimidir, fasiləsizdir. İstili sistemimiz kombidir. Otaqların döşəməsi Palət parketdən yığılmışdı, təmiri yaxşı təmirlidir. Bunu siz mənzilə gəldikdə də görəcəksiniz. Burada hamam otağımız yerləşir. Hamam tualet e, otaqları ayrı-ayrıdır. Gördüyünüz kimi hamam otağı burada yerləşir. kifayət qədər burada genişdir. Ümumiyyətlə bu layihə e, bu ərazinin ən yaxşı layihələrindən sayılır, ən yaxşı 3 otaqlı layihəsindən sayılır. Genişdir, bütün otaqlar da genişdir, mətbəx də genişdir, hamam tualet də və balkonlar da həmçinin. Burada isə e, tualet otağımız yerləşir. Gördüyünüz kimi burada aksesuarlarla təmin olunmuşdur. Son olaraq isə burada mənzilin mətbəx hissəsi yerləşir. Mətbəx mebelimiz də quraşdırılmış şəkildədir. Mənzil əşyaları satılır. Cüzi bəzi əşyalar var ki, onlar qalacaq. Burdan da eyvana çıxmaq mümkündür. Mənzil haqqında ümumi məlumata keçək. Mənzilimiz yerləşir Yeni Asmalının tam mərkəzində Əsəd Əhmədov küçəsində Bravo Marketin qarşısında 18 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 124 kvadratm ümumi sahədən ibarətdir. İstiliyin sistemimiz kombidə, sanitar qaydasındadır. Qopsalı binadır. Mənzilin qiyməti 229.000 manat təşkil edir. Kimə də razıdıq, onun olacaqdır. Mənzil haqqında bu qədər, sona qədər izlədiyiniz üçün təşəkkürlər.